Havalı kendi, Zerneli kendi, Mehmet Beyli kendi, Hekari kendi, Şerifan kendi, Uvalı kendi ve Zengilan şehri. Mən Zəngilan rayonunun Nizvan qəsəbəsində Nizvan dövriyyə deposunda maşinist işləyirdim və ikinci iş yeri içində təkər təmir sexim var idi. 93-cü ildə qaçqın düşüb Sumqayıt şəhərində məskunlaşdıq. Həmin məskunlaşdığımız dövrdən ta bugünkü dövrə kimi təkər təmir sexində təkər ustası kimi çalışmışıq. 8 nəvə var, 3 uşaq atasıyam, 2 oğul, 1 qız. Bir oğlum mənimlə çalışır, biri də başqa işlə məşğul. Biz yolladığımda yine mənimlə çalışır, o da bu xatir işində. Mən 1989-cu ildə Zəngilan kəndində anadan olmuşam. Düz də orada kiçik yaşda olsam da, yəni xatırlarım var, kiçik xatirlərimiz var. Biz Zəngilandan anamın, atamın qucağında gəlmişik. Biz Zəngilandan çıxanda mənim 4 yaşım vardı. Şükür Allah'a, mənim 4 yaşlı övladım var. Biz qaçqınlıq dövründə olduq, şükür Allah, indi zəfər dövründə yaşayır mənim övladım, mən bundan fəxr eləm. Həmin üçün ondan yatmadıq, hər şeylə daha da fərəxli, hər şey qaydasında. Allah şəhidlərimizə də rəhmət eləsin, qazilərimizə Allah şəfa diləyirik. Mən hamısına gözü aydın deyirəm, şükür Allahın dərcəni, biz qaçqınlıq da statüs adımızdan götürüldü. Məşğul dərəsinə yaxınlaşdım, öz fikrimi bildirdim ilk növbədə ki, yəni belə bir şey bacarıram, belə bir şey avadanlıq olsa mən işləyə bilərəm. Sağ olsunlar, onlar da dəyərləndirdilər, çağırdılar, monitorinqlərə çağırdılar, orada başa saldılar, öyrətdilər. Sonra məni imtihanlara çağırdılar, keçəndən sonra mənə avadanlıqlarımı verdilər, sağ olsun, hər şey də qaydasında, hər şey yaxşı işləyir hamısı. İnşallah Zəngilanda yerimiz, yurdumuz var, indi orada çəkəndə əlbəttə gedib bu işimizlə orada məşğul olacaq. Bildiyimiz iş sahibidir. İnşallah fəaliyyətlərimizi orada quracaq. Allahın köməkliyi ilə.